Təməlli Şuşaya köçəcəm. Kim səsimi eşitmək, məni görmək istəyirsə, Şuşaya gəlsin. Orada mədəniyyət evində konsert verəcəm. Orada yaşayacağım. Evim məsciddən aşağıdadır. Deyirlər evim qalır. Çünki içində erməni yaşayırmış. İndi bilmirəm. Çıxanda dağdar ya yox. Bir qaz axşam aza istinadən xəbər verir ki, bu sözləri əməkdar artist Zöhrə Abdullayeva Ayzaur programında deyib. Müğənni bildirib ki, bundan sonraki həyatını Şuşada yaşamaq istəyir. Gəlinimin anası deyir ki, Şuşaya bayrağımızı sancan əskərə brilliant üzüyümü bağışlayacağım. İndi biləcəyik, həmin əskər kimdir? Aparıb barmağına taxacaq deyə Abdullayeva sözlərinə davam edib.